Salam hörmətli dinləyicilər, bugün biz sizin dərsimizə xidmət keçirik. Yəni, biz xidmət göstərdiyimizdir. Yəni, onların bizə göstərdiyi xidmət yox. Sənədlər, oradan mallar, realizasiya və xidmət, biz xidmət göstərdik. Belə bir pəncərə açılır bizdə. Demək, buradan seçirəm sifarişçi. Gedirəm alıcıya. Tam ki, birinə əlavə eləyə. İpək yolu. İpək yolu adını yazıram. İpək yolu. İndi bu artıq bunları doldurmağı istəyirəm dərslərimizdə. Nə əlavə etmək lazımdır və yaxud da nə? Bunları biz əlavə eləmirəm mən. Seçdim İpək yolu. Aha, əsas müqavilə. Burada SP sadələşdirilmiş vergidir. Sadələşdirilmiş vergi, bunu vurduqda sadələşdirilmiş vergiyə düşür. Burada faizi biz düzəltməliyik. Onu nə haradan düzəltəcəyim, mən sizə deyəcəm. Bir də ayın tarixinə baxırıq. Hansı aya lazımdır, onu biz yazırıq. Seçim vururam. Düz enter. Aha. Seçim vurdum. Oradan gedirəm xidmətə. Hansı xidmət göstərdim? Nəqliyyat xidməti. Neçə ədəd göstərdim? 1 ədəd. Yəni ola bilsin 2 dəfə göstərdim, 3 dəfə göstərdim. Burada məbləği göstərilir, hamısı avtomatik olaraq yazır. Burada tam ki biz 50 manat göstərmək, 70 manat göstərdiksə xidmət dəyişirik. Enter vurub sonra OK. Provisi dokument. Xidmət göstərməyə düşür bura. Provodkasına baxırıq. Görür provodkasını yəni. Əlavə dəyər vergisini də göstərir. Dəlum ki, əgər burada mən ədəbsiz vergi, ədəbsiz xidmət göstərirəmsə, nədir? O, elə bir İnsanlar var ki, onlar ədəbiyyatdan azaddırlar. Ona görə onlara ədəbiyyatsız xidmət göstərmək lazımdır. Deməli, bu provodkasını açırıb baxırıq. Buradan seçirəm. Bunu vururam. Открыть документ. Xidməti açıram. Xidməti açdıqdan sonra İzmirik knopkasını vururam. Buradan seçirəm. Yəni, ədəbiyyatsız xidmət. OK. Ona görə xidməti əlavə eləyəndə, məsələ görəmsə, həm ədəbin əlavə eləyəm, həm ədəbiyyatsız. İkisindən birini seçmək, bir də hər dəfə dəyişmək. Bağlayırıq. Enter vururdum. Ki, verə ədəbi olmadı. Ədəbiyyatsız xidmət göstərdi. Dərsimizə sona çatdı. Diqqətinizə görə çox sağ olun, dönən dərslər. İndi mən bunu kimi ədəbsiz, yəni bir də dediyim ki, yoxladıqda görürük ki, əlavə dəyər vergisi tətbiq eləmir.